politik okuma, okuma, okuma. Kitabı okumağa vaxtınız yoxdursa, bizə qulaq asın. Oxuduqlarınızı sizə danışacağıq. Androidlər yuxuda elektrik qoyunları xəyal edirlərmi? Elmi fantastik romanı Philip Dick'in ən məşhur əsəridir. Ülgücün üzəri ilə qaçan filmi məhz bu əsər əsasında çəkilib. Əsərə görə, müharibədən sonra yerdəki insanlar radiasiya nəticəsində ciddi xəstəliklərə və genetik anormallıqlara səbəb olan tərk edilmiş şəhərlərdə yaşayırlar. BMT isə insanların radioaktiv tozun zərərli təsirindən qorumaq üçün planetdən kənardakı koloniyalara aparılmasını təşviq edir. Belə vaxtlarda canlılardan görünüşcə seçilməyən androidlər həyatda özlərinə yer tutmağa çalışırlar. Əsərin qəhrəmanı olan Deckard-a yer kürəsinə qanunsuz gəlmiş 6 androidi məhv etmək tapşırığı verilir. O, bu tapşırığı çox çətinliklə yerinə yetirir. Çünki insanlarla androidlər arasında fərq getdikcə azalmaqdadır. Onlar həm xarici görünüşcə, həm düşüncələrinə görə insanlara oxşayırlar. Tapşırığı yerinə yetirən zaman Deckard görür ki, süni intellekt yaradan şirkətin əsas simalarından biri polis əməkdaşları, hətta bəzi android ovçularının özləri belə androidlərdir. Androidlər yuxuda elektrik qoyunları xəyal edirlərmi əsəri, texnoloji inkişafın mümkün fəsadlarını dərk etmək üçün yazılmış ən təsirli fantastik romanlardan biridir.